Mana gelen bir iki variantlar bolada ekan ka. İnci variant. Biz bagaj bolsa, yankı ebitsiz bolsa arzan rakam bolada ekan ha. 100 dolar mı tutar işler mümkün. Hem adam varımızda şu nesan ait tutmaz az gelenden. Tipo arzan rakam şey adam, bir aile için bunu inler sana. 50 dolar arzan boğan arzan. Kalka faydası bolsa mı bolsa? 40 dolar mı? 4000 euro bolanız. Yok 50 dolar kolu. Vigodni biletle gerek bolada on bolsa. İşi Luchivoy'daki Mert Nazar ülkemizde aviyakasalarına gelip arzan biletlerini alıp gitseniz de boladı. Bize eti ne zaman bir t-shirt veremen 100%. Ben bu nezaman tuşuna ait ama ne zaman şuna esaslanıp bilet satamayın ki pasajları. Assalamu aleyküm, assalamu aleyküm. Çok tırlı abunatçıları. Bugünkü videolarımız yine şu aviya çiptele narkına bağışlanadı. Biraz da hazır indi sezon başlandı. Sel aldırak yeni yılda ötkenden kim biletler kımmatla ganadı. İndi azmaz küçükken eken. Şunun için Ürgen Çakırı'ndaki Luchivoy köçesindeki avya kassanı avya biletle narkları bilen danışıp çıkamız. En sifatlı ve en arzan avya çiptele. Şu ördelikini aldınki videolarımızdan maitip ötken edik. Bugün hemen sizlere ne çık narkla bop durdu şu an hemmesini içine girip böyle balamız. Gittik onda. Peter Çilab olsa, Peter Çilab oladı on olsa iş oraya gelesle. Moskva Çila, Kazak Çilab olsa, Türkiye Çila aitmakça, Türkiye hem de arzan bulup durup deyken. Hem sizlere zapretleriz, bağımı yok mu şu an hemmesini iş orada bir beredir. Yürüyün de gittik. Oho, callantırı berfisle kubiyelene. Mertten Zabi, işten hiç yakışı mı? Sağlıklı yakışı mı? Ama sen yıkmışsın. Zalı mısın? Sağlaman geldiği zaman. Ama sen açıp aldığınızla mı? Tört gönlü gene? Kolay aşkır. Ha, bir yerden doğru başlantırı berfisle kubu. Aksiyesi varlığını kubu berfisle. Ama bu kuşum sen de bir pasajına geçiş için. Pis kalon gelene işte. İşlere kısmı yine. Zeretçikleri, naoşnikleri yaddan çıksa şuradan kite ver adına. Yakışı, ne o yengelikle indi? Niçik bu tuttu? Arzalladı mı? Biletlerini arzalattınız da mı? Yengilikler, biletlerini kuda kalasa azmaz şüp başladı yine. Yengilden iki gün birden götürülüp getirdi. 3.800, 3.900 sona çapardı biletler. Hazır hocam yine 3.300, 3.200. Ama şimdi etrafında bol başladı yine. Arzalattınız da. Yaxşı kuda şüp. Sim kartalara mı bağ? Sim kartalara şu hem muhakkı deyin. Hem nasından bağ? Megafon, Beeline. Teledua, Megafon, Beeline hem nasıl? Doğru mutberle daha bulan. Bisplat niye ama sim kartalar ama. İçinde 100 rublan var iken ha? Ama yani 100 rubl taşaş gerek iken. Bunlara taşap 100 rubl taşaş 100 rubl taşaş gerek. Hoş, niçin napravlenye ile oturttuğun da azı bize? Napravlenye hem muhakkıda işte Moskova, Peter, Asnanoy, Türkiye, Kazakistanlara, Ukrayna ama oturttu primoy reisle birden hazır. Köp adam Makhachkala ama oturttular Dagestan'da. Birden doğru şunu getiren. Primoy ama birden Özbekistan'dan eminli Bukhara'dan Farganadan oturttu. Ürgençler hemen Bukhara Farganadan tarafından var Makhachkala'lara. Telep ağzı güçlü oturttu Makhachkala tarafından. Peter Moskova şu hem muhakkı deyin. Çasımla mı oturttu? Bakalar Moskova'ya 3.150, 3.100.000 somdan mı oturttu? 2.600.000 somdan mı oldu bakalar? Bunlar 2 gün elden oldu. Aksiye bulmalı. Bunu 1 gün bulursalar. İstirazı satıldı sabaya, doldu. Yine bakalar 3 milyon tarafında götürüldü lazım. Şu arzan vaxtı neçə tipilse boladı? Arzan vaxtı ya saytlarız bağımışlar ya telegram grupamız için hem vaxtı deyin şu telegram gruplarımız. Ha şunda gündelik çıkarttırasın ha? Şuna bağlanıp pasajlar hem madem az bağlanıp koysalar şundan bir balar edilir hem yengiliklerini. Ne o yengilik bulsa arzan var edilir olsa şuna bir balar edilir bize. Bir de arzan biletle çıkıkasa şöyle taşıyız. Sırası sırası taşıyımız gel edilir alıp tuttular şimdi telegram grupamıza bağlanıp. Hem adama şundan yazıp, şundan bağlanıp. Şuh tilden deyip keselere mi arzan atıp beresler? Bizetini, bizetini. Hem muhakkı deyince ait kopmak mı? Sizin adınızdan gelgen adama, kolumdan giyen için 50 bin sonra skik atıp bereme. Limo biletler. Hem yeni kızık gele versinler. Şimdi Ürgençe Karaganda doğru. Hem beden arzan satamağın deyip ait almasın ki mümkün. Lakin koldan gelgen için normal var. Hem de tutmaz. Hem de pasajda davulumu getirdik. Hı hı. Arı başka devletlere mi bakır ha? Başka devletlere mi var? Liboya, Dubai'la, Mısır'la, Dubai, Emir'e, Mısır, nereye getirdiniz? Kariye. Hem yeryüzüne napravlenine satalımız biletler. Kırgızistanlara mı bakır? Kırgızistan'a mı bakır? Özbekistan'ın içinden mi bakır? Taşkent'te biletlerimiz. Taşkent, Samarkand'a, Malturk'a, Adamlı köy. Ha, mahalleyi bu. Aviyaliyini. Bunu tren reisler hem mesela. Yakışı. Yani bu aksesuarlarını yakışı hepsilerleyken. Airpods'la. Ne o şeyler yine iPhone'la. Orijinalı var, orijinal mesela var, mesela zerreçik, blok bir tane ile kalın kele. Hemesinden var iş kalın. Model küp, Vibor küp. Hazır başlanıcı bu. Yani küp etremize tutmuş, inşallah niyetimiz. Buna mesela birbirlere telefonlarını koyup, tipa normalli var ya da ne temiz giyen adamlar için bu
Na o xalasalar məsələn görüb alışları mümkün. Şunda sizlərdə faqat bazar günü dəm alış, hə? Amma bazar günü bizim vaxtı işi dəm alış günümüz, qalan hər günümüz iş günümüz var. 6 gün 9-dan səhər 7-yə qədər iş vaxtı. 9-dan 7-yə qədər. Telefonlaşıb gələ verədilər amma. Səlgeçə kasalar telefonlaşıb ala verədilər. Beymalar. Elektron əvət verib oturmuş ki, adamlar evində oturub malım oturtdular məsələn. Ha, kağız çıxarıb nətb oturmaq gərəkmi? Doğru. Yox. Aeroporta baradı, pasport bilən uçub getə verədilər. Ha. PCR testlərini tapşırıb. PCR tapşırıb, kartları qalan, tölə baltırqalar köp. Azər rayondan məsələn bir yerə gəlişəm hansı atəməz, siz biləsə. Şunun üçün gəlib köp adam gəlib oturması üçün danıqan bir gəni adamla indi bula, işanca girgən adamla əməsi kartları qalı tölə baltırdılar. Rusiyadan xud düşündüyü şu variantla. Törtküldə maçdızla, Ürgəncdə bal, Luçivoy köçədə ilə. Doğru. Yerən başqa illərdə açış planla var mı? Plan xuda xalaza var. İnşallah. Başqa rayonlarda. Yanarıqdan nəsib etsə, mövcələb dursa. Planlaşdırıb durmuş, amma xuda xalasa yanından filallarımızı açamız. Dörd göldə nə bilən ki, Ürgənc filialımızı açdı. İşte bu Ürgəncin baxasında dörd göldə satılış üçün. Ləkin nəzər rayonlara nisbətən Ürgəncdə bərabər, doğru aytaman, Ürgəncdə biletdə sən fark etədi. Baxaraq, amma arzaraq. Ürgəncdəki bir aviakassalanın özü başqa salışdırğanda fark bolamı? İndi mınlində arzana qımmatı. Məsələn, köp adam şu nərsəni oylidir da, biz hani özbeklər. Bu kasada arzana gəl, bu kasada qımmata gəl deyə nərsələni oylidirlar. Bu nərsə charter reisdə bir xil satıladı. Mənimcə, düşünüşümcə Ürgəncdə fark etmirdi charter reisdə. Lakin regular reisdə fark edir. Nəşə nəsə mənim yanıma gələn adam məndə 3000 son bilet çıxqaza bir yerə varıb 2900-dən bilet alsa mən qımmat çıxıb ötməyəm məsələn. Məndə arzan bilet yox alıb qalan oladı. Bir arada arzan bilet durğan oladı. Nə şunun oladı da bu nərsənin oyunu. Məsələn sistemada bilet neçə sondan çıxıb durğan olsa bizə şu nərsəni satamız. Bizə də şu nərsə komandamı? Bir arada məsələn 3000 vaxtında Miami-ya gələn vaxtında məndə arzan bilet çıxıb qalışım mümkün. Mən məsələn 2900 bərabərləşim mümkün. Nə şunun oladı da bu? Şunun üçün arzan qımmatçı nərsə yox. Sistemə şu kaka bir şey. Bunu yenən bir iki variantlar olar ekan qaq. İnci variant. Ya biz bagaj bəs arzaraq bolada ekan. Biz bagaj var lakin amma biz bagaj sizə aytdıq. Ha, şunun variantlarına mı aytdı? Köp klinik. Mən məsələn heç nə bilməsədim. Ya filla da bilə bilib. Doğru, bu gəp biz. Biz bagaj bolsa, yəni əbitsiz bolsa arzaraqam bolada ekan da. İndi əbitsiz bu həm samolyotda var. Bir tane hemen aslında normal. İndi Özbekistan hava yollarında beraber kul. Siz aytdırğan Ürgəncdən məsələn Samara qayna adi misal. Hazır köp adam dum sonra tutdu. Samara neçidir fark et tutdu. Başqa illərə nisbətən qımmatara bir tutdu. Ləkin nəzərin səhətdə bir reis var da burada. İ Sibirskə kompaniya regulyarlı reis olduğu üçün bagaj bilən bagajsızın razlisası 100 dolar fark et tutdu. Ha şunu aşını aytıb ötüş gerek yox. Anaşınarsa köp adam bilmir 100 dolar utub ərislərə mümkün. Həm adamlarımıza şu nəsəni aytıb tutmuz az gələndə. Məsələn biz bagaj alın 10 kilo 200-ni ili 3 adam gələ də olsa bir adam bagaj alıb, iki adam bagajla alıb, bagajsız alıb, koş əkçi mümkün bir-birinə. Tipo arzaraq düşəd, amma bir ailə üçün bunun nərsələr. Yəni one bir life hack, ekonomiyyat heç bir yer yolu. Məsələn, kim nədir? Bagajsız getədi onun boladı. Məziyi töləb çətədi onun pulunu, məsələn. Arzan, 50 dolar arzan boğan arzan. Konechna, bu adamlar üçün 100 son naitin hazır. Bir aylık çeki bitədi o anda. Yaxşı ilə anladın, bu qaranda getədə adam üçün pul boladı. Yardan boladı da. Gələ verəsizlər yine. Luçivoydakı aviakassalada şunu variantlaram var. Əgər sizlərdə bagaj yox bolada olmasa, arza rakəti yenə qılıb bərədilər. Yenə şox dildən dəb gəsəniz də yenə skit gətirib bərədilər. Doğru mu? Aslında koldan gəyəcə. Asta-asta muta çürüyünlər. İndi bizəni işçi muta çürüş gərək. Xalqa faydası olsun bolsa. Doğru mu? Doğru. İşçi də işləb durdu şakırda. İşimiz bayatara bilək kasiyonuz. Salam əleyküm, yaxşısınızdır. Adı Sərvər. Gələdilər ilə, mən boğsam Sərvər, boğladı Sərvər, mən boğmasam məsələ Sərvər, mən boğsam özüm sata verəm mənim olam. Həm məndə problemlərlə bilə ilə danışdıra verədi, namumədə problemlər olsa, niçəsə ondan həm məsələn, şu bala kasiyerimiz bitir budurdu. Azı dani momentdə görəli qanım bir ikisini pulun çıxarıb. Moskva, Peter, Kritdə boturduq hazır, köp yonu olsun. Moskva, Peter də azı tələbdim güçlü boturdu, Moskva bilən, aynıqsa Peter'ə. İlə azı görüb bərədi ilə kasiyerimiz həm məhələlanı. Ürgəncdən Moskva niçə boturdu? Ürgəncdən Moskvağı 5-ci fevralarda oturtdu. Gerdəyə Ürgəncdən Moskva Vnukova ucadı. Buna biletinə baxası boladı. 3 milyon 150 min boladı. 3 milyon 150 min. Moskvadan Ürgəncə uçadı olmasa neçə son boddur? Moskvadan Ürgəncə uçadı olmasa srednin baxala 4000 ruboldan 5000 rubola çaş indi moddur. 4000 rubol 40 dollar mı? 4000 rubolanın ya yox 50 dollar kolu. Etrafında çıxadı. Moskvadan gəlişlər azı dum arzan azı. Moskvadan gelişler, Peter'dan gelişler. Bagajı özündə mi içində? Hemen əsə bagajı biləm. 30 kilo da bagajı 30 kilo. Aldı. Ama kola 5 kilo aladılar. Aviakompaniya Azur uçtuttu.
Red Wings ayı kampanyaları uçturttu. Rasiski ayı kampanyaları hemen aslanlı oldu. Peter'den gelişten hafı düşünün. 6,5 bin rubuldan başlanadı, 7,5 bin rubul açacağım. Daha şimdi bu 80 dolar, 75 dolar etrafında bu oturttu. Saplananda. Yuvarlarımız mı yansıdı yine ama? Dün parasız geleyi bittik o Peter'e. Bu sefer ya Moskova mı ya? Moskova'da reklam atlamı mı? Atıkaya tanıştırdı. Peter'e bana dedi, inanmazı kakırız vakti ne şu anda. Peter'e ne çasın? Kars kuzine. Peter'e 6. fevrala buladı, 3 milyon 100 milyon buladı. Birden gidiş kanıştı, sen kımat farkı tuttu, sebebi bu. 300 dolar. Bardı geldin çıkarışı gerek ki o akırı, raskotun akırı. Şunun için gidişini kımat edip, abratını da marz edip koyduklar. Sürekli hesaplaganda 200 dolara çüşüp baradılar. Şunu da her bir biletiniz 150 dolardan çüşüp durup sürekli hesaplaganda. Bardı geldi. Bardı geldi. 300 dolara buradı. Opsi hazır bu 300 dolar, opsi 400 dolar grubi, barış geldi. 400 dolara bar mıydı? 320, 330 dolar bayla durup da hazır şu. Bardı geldi lan. Setes, yetes mi? Yer içeriyiz, mutfağında yatarız. Abi iş ne şu? Aylan boyun taşınası bu oldu. Hem muhabbetin şu. Aa, bu operatörlerimiz adım yaktı tamam ya. Besat ağa mı? Yer içeri gel, yok ha. Göremiz mi ya? Besat ağa falan dünya gerçeği yaşı görelim mi? Yine gelemez testler ama eğer arzan bilet gerek buladı olmasa, Vigodni biletle gerek buladı olmasa, işte Luchivoy'daki Ahmet Group deyip namlanan Mətnəzər ülkəmizdə aviakassalarına gəlib arzan biletlərini alıb getsəniz də boladı. Ana özlərinizdə ixtiyarlarınıza qaranlar, nərsə ap çıxınmaz, somkəyə ya nan, çay, duz ap çıxınmaz desəniz də yenə arzallaşdırıb bərədirə. Biz bagaj, körpəçələrini qaldırıb getədə olmasanız da. Atak yenə bagaj desəniz də bagajam bu. Filanlarımız köp, Şükrata. Peter şəhə, məqriyat qalımız deyin şəhə, Peter'dən həm. Toşyalarımız var, texnologi iski metro, dibinka metro da var. Benim olan havalı salam oladı. Bir anda yürüyen üzerine vatandaşlarımız şahit tutma. Eminim şu anda yürüyen adamlar için tipa bir de alıp oturma mesela bir anda ramaz salam oladı. Hemenimiz bir adam var. Fiyamız teknolojisi ki dibin kamyotu. Bir adam var mesela kart anomilerimiz var. Elektroniyeti bitirip beraberimiz. Telefon salam oladı benim olan. Hava yollarından bahar ha? Hava yollarından uçup başladı hazır hava. Moskva'a, Peter'e. Ulan da evet bu. Eğer bize deyip əbiyyət siz uçaman desəniz də arzı rəqam bu oladı, hə? Doğru, doğru. Rasiskilədə yox, axı, əbiyyət. Rasiskilədə əndə biz hani Özbekistan hava yollarından samolyot dediğin dum yaxşı absolut yönelsin Ermenistan ve kim? Ama. Abi işini bu tür burada böyle tuttu. Dum o kadar. Abi bize barganda ona vermediler. 4 saat aç vardı. Sen Uraskiye de hiç sikimde. Red Wings'da getirdik. Ama Red Wings'da getirdik. Bu nisitvasıda bol bağlı bir iki listede. Yok az açarlıkın ber tuttu. İndi bir 4 saat çıdabı asala zaten o arzan getirdi yankınlar. Ama. İndi doğru, köp adam o kadar bermindirdi deydi da, lakin farkı var da bu nesilin aşkına. No. Mesela hava yolları bilen, rasist kevye kampanyanın farkı 50 dolardan ziyat farkı. Şu, bu arzan, arzan bulup getirdi da, indi karz etip getirdi köp adam yanında, dokument hemen siz şu pula gelip takaladı kumma bulağa. Doğru. Çelli ekonomi etsele, şun çelli yakışı. Yine ekonomi işini aviakassa geliveresle bakalarına mı aittik, yine göstettik. Türkiye'nin bir görüversek, Türkiye'nin içesi umutturttu. Türkiye'ye hazır bir cihaz sana şu 8. fevrala her ikinci günle buladı. Özbekistan hava yolları açadı. Bunda şu sürekli bakaları Voltuk'tazı 2 milyon 700 milyon, 2 milyon 800 milyondan buladı. Bagaj da buladı, 20 kilo bagajı, kolundan dini 5 kilo alan. O bir şey 25 kilo. Ama Türk iş aya kampanyalara mı uçtuk da İstanbul'a? Özün aya kampanyası mı bu? O an şu Özbekistan hava yollarının bakası bile bir kılma tuttu az. Tuda abrat ne alsan bu olada? Tuda abrat niye masa buladı benim alalım? 5 milyon 400 5200, 5000 bir izin sonundan başlanalım. Şimdi biznes et yürüyenler ama o giyim geçek alıp geledi oğla bağ. Da, çok önemli. Ayrı anlaşma, abart gelesle. Bu içem yine Türkiye'ye git hemen deseniz de avya biletle bağ. Hem arzan mı? Hem böyle kısası universal. Gelediler, aitkanınızın aksesuar, avya kasa, bilet, zapret tekşirir. Yine bir mert ait aman. Bize etinle zapret tekşirip veremen 100%. Original Çiriz Fumiyaz bazadan teşkilledi. 120 min somdan bakan işte pul atlayıp teşkilledi. 120 min somdan. Sebebi bu nersede teşkilgen nersem ben cevap veremez. Bay yokluk anık bile ne daha şimdi. Kanişte elbette. Ben bu nersede tu işine ait ama ne için ben şuna esaslanıp bile satamam ki pasajıyla. Ha. Bir malan Rusya'ya girişine 100% cevap veremem. Bu nerse dumam ulu sumamez. Bu nersede melumatını bilişi için diyecek mi? Kınalı adamla mez bu nesene, kınalmıyor. Çok adam az teşhirde tuttu, sebebi hem adam bilet alıp kaytası gelmedi. Neyiz açtı, hoş açıp evden çıkana giyin, kaytik gelesi gelmedi. Çim adamla kütler gelmeden giyin. Hiç gelmeyen yakmıyordu bu nerse, bağırıp kaytik gelesi. Çünkü elde ne o verim olur, git atırken adamla üçün ait tutmuş bu nerselerini, melumatla. Yine remontçı ballarımızdan var.
Beyim olaq, biz həmizə, öz həmizə, bırak şeylərimiz. Haa. Malyar çıxı vallaha olaq. Ürgençdə mi ya, Peter'də mi? Ürgençdə, 4 ürgençdə inşi vallaha ilə. Xizmət olsa, ayta varasın. Ne var, xizmət olsa, bəcələdi inşi vallaha ilə. Arzan işləb, bəcələdi edətəmiş. Turnier salam mənəmsə bu içə. No, niç remontla? Patolog mu? No, yer, kazış, çıxı. Patolog, figuralı, əmmə koldan gençər, ləbə figuralı işləb. Malyarki işləb. Malyarki işləb olsa, patolog işləb. Travitin, əmmə nəsə, inşə qalar. Bir təvərə, telefon nömrələrini bura verədələr. Universal ətislə qubiyyə, nə və yakasını? Suvaq içi, kəruç işləb olsa, əmmə nəsə, adamlarımız var işləb bəradan. Usta gərək bolsam, gələ və rəsə, ləbə yakasını qayına. Boladı, yaxşı. Ahmet onu da. Ruvajlantıra verinlə onu da aviakassalanan, başqa bir rayollara açıb bərsəniz də işi. Qoş köpür, aytqallarız deyin, yen arıq, həməsinə açsanız da ürgəncə gəli bir ümid elə, lişni, pul yox atıb, vaxt yox atıb, gəli bir ümid elə. Yine bu eşlə nə o eş? Fleşkələr həm sataslı ama? Fleşkə, batarya, zaryatçik, naushnik, blok pitanya. İndi imbiyyətlərə bir telefonam koyu versəyizlə, hə? Bu da xalasa, o an, ujin, həmən əsasın tuturğanın səbəbi, birə şun, abloşkə, zaşt ekran, koyuş üçün planlaşdırıldı. Toyunu fleşkə yatacaq olursa gitə verədi. Bax hala, o, aşın nincə, toy üçün. Ha, yaxşı. Kalon gəl, alt tutdur, az köp incə, kalon gələ köp adam alam. Məşin dəsəyiz, bu rəsiyə gitədə adamlar üçün, dün, o, dün, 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 Aslında onun vəzifəmiz indi bir aviakassa, bir satış. Şunun üçün bu nərsələri qoşumçaya başda qoğanmaz. Anamlara gerek olsa da. Ana gələ vərəslər şu Luçuvoyna Perekroskiyasində Muşda caylaşqan birinci etajda aviakassa. Bizə nə aytıb gəliş eyslərizdən çıxmasın. Evet, Şuxtıldan da bizə tilini aytınla. Əgər bagajlarınız yox boladı onun olsa, bizə arzan variant ətib bərinlə də soranla şunda. Qarab bərədilər variantlarını, ərxilisini, yəni ki, rastiski aviyyəliniyələ, özlərimiz özbekski komfortda getəmən dəsəniz də, yəni Özbekistan hava yolları, Səlmin İraq bola verədi, pul arzar raq bolsun dəsəniz də, uğulanam variantlarını qıdırıb tapıb bərədilər. Şu yəngiliklə oldu xoşu? Başqa yəngilikləri şu, qanlar sələ məlumatla telefonda, ursala, bimala danışdıra verəmiz. Nə o reislə, niyə gəcək bu, gərək bu adam olsa, Mən prosta srednim baxalan etmə etdim, şuradan şu Moskva, Peter aslanlı yazdım. Oynab duradı vam. Bu nəsələ tez-tez oynab duradı. Geçişi mümkün, geçişi mümkün. Götərləcəm mümkün. Şunun üçün mən hazır qımam etdiyə baxala bilən danışdırdım üstünə. Kiyindi baxala bilən buna da olsa, hər gülük öz gələdi telefət adına ilə vətkanımız yangıdır. Telegram kanalda. Koysalar, həmin məlumatlardan xabardar bu bara verəmək da Ana, bizə isə şunun bura yəkildiyimiz video roliklərimizdə yaqqam olsa, Like-ləni basın, komentariya öz fikirləyiz, yazıb qaldırın. Sağ bulunlar, salamət bulunlar. Sizlərəm şu, işi ülkəmizdə aviakassasında arzan biletlərini alışlarınızı kütüb qalamız. Gələ verəsizlər. Sağ olun.